Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Abi işte demək, görəsən balaca bir gəmi düzəltmək olur rafçıq, rafın içində. Yox, olmur. Oyda, kresloda nə zor oturmuşam, gəl bir dənə mənim otağıma gir. Baxın, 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 gözlə, gözlə, ver gülmə. Oha, ah. Mən bunu harda görmüşəm. Gəl sən otur, görüm sənə nə... Gözlə. Sən otur görüm burada burada. Hə, yaxşı, gəl orada. Gözlə gör. Mara qoyacağam. Otur görüm. Sən də elə otursan. O yekə qutu gəlir, gözlə görüm. Bu nə otur işdə. Yekə qırmızı qutu gəlir. Nə şeylər olur? Onun içində daha yaxşı şeylər olur, bilmirəm nə amma. Yeşir. Mən götürdüm. Evet. Heç nə, bir dənə şey decoration pack. Nə çıxır, nə çıxır, nə çıxır? Paper bundle. Çox bilet. Kağız düzəltməyi öyrəndim də bura elə bil ki. Biraz bundle nədir sən zaman? Yəni stopka kağız da, çoxlu kağız. Murad. Sən biz bu oyunda qaban görmüşdük. Aha, gedə götürək, gedə götürək, sən zaman gedə götürək. Saxladım, dava getdik qaban öldürməyə. Prosta şey istəyirəm. Tor, hanı tor? Aa, öldürmək nədir? Tor. Ə, nəyət? Yox. Gəlmir o, yemək, ancaq yemək kimi. Yox, ət, ə, düşməndir, dənə düşməndir deyirəm. Yaxşı, yaxşı, eləmə. Düşməndir deyirəm, hücum eləyir mənə. Mən sənə ət tapacam, sən narahat olma. Ay kişi, bu saxlanılan heyvanlardan deyil də, bu heç nə vermir. Ay kişi. Hə, ay da öldürdü məni. Olub buna buydu. Deyirəm, bunu sən nax gəmində saxladın, bu səni saxlayar. Gözü. Zatı gördün, naliyyət verdi. Ət, bu ətdən lazım idi mənə super yem. Ay, quş, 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 quş. Mən oxum çatmaz o quşu quşlamağa. Ya nə düşürdüm? Onda nə düşürdüm bax. Ət çıxır onda, şey çıxır ondan. Toyuq bud çıxır ondan, nə yersən onu? Şöyde onda sən istəyirdin öldürməyi, sənə görə deyirdim. Ox. Burad, elə burda ancaq bu idi, bəlkə qaydaq da lazım deyil. Bələ qaydaqım da ya. Ya başqa heç bir şey yoxdur, quşdur, quşun təpəsindən əhlət. Oxladım ya, mavi ya. Başın bırax, pox yer quş. İki dənə buddan ötürü indi bir də quşla dalaşacaq burada yarım saat. Aha, yox, yox. Aha, hoppananda götüm daşa dəydi. Haradasan? Burada. Sən evinin qavağını asacam. Brat, yaxınlaşırıq. 700 metr deməkdir ki, yücə qavaqda görünəcək. Nəzələn, nəsə çatdı da 1 kilometr, 700 metr. Aha, nəsə görürəm yücə. Binoklanı. Binokulu yemək qabının içində. Yeməklərin içində qoymuşam binokulu bilməyib. Məndə. Qoyuzda bütün resursları yığım yerinə qoyum. Təzə yerə çatmış. Mən də gördüm. Balancı bir yansını bağlı deyil ama. Həsində utopiya kimi bir adladı ama nəsə. Utopiya kimi. Utopiya olmuşsan heç utopiyada yalandan basırsan burada. Biraz utopiyada olsan da öcə o utopiya olmazdı. Qəşək. O bir memin. O bir memin. Aha, nəsə dondu. Dondusa deməli nəsə yükləndi. Deyən, hə, bin odur, bin umanı mənim. Məndə gəlirəm. Səndə, qoy dursun, səndə yaxşı, səndə çıxı. Nəyirəm bu durbinə, özü mən heç bir fərq yoxdur. Durbinəyəm, baxıram həmin məsafə, durbindən baxmıram həmin məsafə. Yaxınlaşdırırsan, şeylə, mouse təkərinlə. Aa, belə şeydə olmuşum. Bozduq. Nəsə, bilmirəm, ələk nədir, amma nəsə var, gördüyücə çatır. Aha, yekə bina. Qala. Yoxsa... Diyan, Allah, iki dənə. İki dənə yekə bina. Üç dənə. Bula, bu nə də? Diyan, Allah. Burnun qaşın, deyə. Üç dənədən də çoxdur. Hara getdi, çıxdıq, hala. Ola, bu nə başdı? Əfsanə.
Bola, bu ne? Aa! New York'a geldik, çıxdıq, Murat. Murat, oyda, ömürlü başlı binalar. Hə, əməli başlı hündür binalar. Niye adı Utopia'da görürsün? Aa, sol tərəfdə nəsə var, gözlə, sol tərəfdə nəsə elə bil. Sahil... Nasıl adı, niye görürsün adı Utopia'da? Bax, mənə o maraqlıdır. Qəşəng sualdır. Düz bizim gəmi, yoxsa bir gəmi, sağ tərəfdə. Gəmi deyil. Gəmi deyil, o qala kimi bir şeydi, şəhərdir, nədir? Bu nədir ala? Mən sola götürdüm biraz. Orada elə bir balaca yer var, elə bil gəmi üçün saxlamaq üçün elə bil. Bura nədir ala? Mənə raftın ümumiyyətlə hekayəsi maraqlı deyil. Bütün dünyanı su basıb belə çıxır. Yaqın ki. Biləsəl şeydir də yaqın. Biləsəl global warming zaten. Bütün buzullar əriyib. Zamanat da enkəsini təpədən görür. Bu nə də, sən canı, bura ha, insanlar hanı? Bura gəlmişik, burada da insan yoxdur. İnsan tapırıq göyə neynirir, sifətimizə baxıb pıf olur. Hədə gəl komandamıza qoşulur da. Komandamıza qoşulur, gəl çiyələri qorusun. Aha, çiyələri çıxdı. Ay Allah. Ay Allah. Ama yok, biraz da gitmiyorlar gözde, biraz da gitmiyorlar. 6 damla topu kimi siyadayımız oldu bura. Şu. Yığ onu qaba. Yemekten de bas. Şkaflarını da boşalt. Su götür, içmek götür. Ya yemek. Mayor papağını götürək. Gözü görmə bunu. Divara sağa ne edəsə. Artıq bir materialımız var. Hansı ki zibil qabına da atamırıq. Hansı? Burad, o nə material oldu elə? Boş qab. O saxla onu niyə tutuluyorsan ki? Bilmirsən, 80 dənə boş qab var. Abi boşqab lazımdır ki onu qoymuşam ora. Getdi. Çivit bura qoyursan, okey. Getdi, burad, gəl bura. Gözdə yemək götürə, içmək götürə. Götür də, burad, götür. Ah, burada əkin əkib cəmaət. Yes, deməli yaşayış olacaq. Olub. Çünki əkini qazdım, heç nə çıxmadı. Bak. Hold to rotate smoothly. Bu nədir la? Ah, su gəlməyi söhbəti. Aha, bu buradan. Ah, puzzle deyil bu. Bu puzzle'dır. Bu nəsə şeydir. Fırladırsan neyinir ki? Bu nəsə tapmacadır. Hə, bildim nədir. Şeylər bir hamısı bir-birinə oxşama şeylimi aldı. Uyğunlaşmalıdır. Tamamilə razıyam da sənin, amma burada bəziləri var, heç uyğunlaşmır. Ayda, çaşdırmaq üçün qoyublar onu. Dəymə, tərpətmə, ücə düzəltmişəm. Ücə düzəltdim. Burada hamısı işləmir. Burada əsas, burdan gələn lazımdır sənə işləsin, gözlə bax. Ortadakını tərpətmə. Heç birini tərpətmə. Bir o lazım, amma yox, o da dedi, gözlə. Bundan bu niyə, burası kisi? O. Gözlə. Yan-yana iki dənəsi burada haradadır. Harasa geçsin. Neysə su olmalıdır. Burada su yox tələk. Ya, aa, Allah, bundan gör neçə dənədir? İki dənədir. Bu nə də? Ah, lapatka götürdüm bir dənə də. Deyən, onu sona saxlayaq. Bu nədirsə burada su gəlməlidir. Birinci yer suyu açmalıyıq. Nə qəribə yerdə? Allah, gözü görüm. Not. Detto Utopia Journal. Kim ölüb? Nədir bu? Yəni şu... Burada Olof Wilkstrom var idi. Caravan City-nin içinə bəhməz qoyan. O da bura gəlib çıxıbdı. Ha, water pump var bu dana. Water tank var. My house. Aha. Do not move. Detonun kodunun 3 hissəsi lazımdır. Elektrik kodu istəyir, burası bu. Yo, burada, harada? Elektrik istəyir ki, işləsin, su sənləri. Ha, burada da qızın evinə girmək olur, deyir, 3 dənə kod ver. Düşdüm. Arından düşdün, ara düşdün.
Elektrik testi ilə qalxırdım, düşdüm, qalxamadım. Aha, simple smoothie resepti. Bir harpun, bir karbon dioksit kanistri. Uy da, burada nə qədər şeylər var, ala. Burad, burada işimiz çox uzundur. Mən bəyənmədim bu harpun, nə şeydi? Nə deyirlər ona? Buna bax, orada qırmızı X var. Qırmızı X yəqin şeyi nəzərdə tutur ki, harpunla ora vurmalıyıq. Burada su yeri var. Ola, qaban. Bas geçsin. Yox, qaban deyil, çaqqaldır. Burad, çaqqal, gəl gör döyməyə köməkdə. Hə, Burad, nə olacaq ki, döy. Ola, öldüm, yenə müəzzəni sənəsən. Bunun girişi haradadır bəs. Deto was here. Detonun ağzına bəhməz. Öldürdüm, ola, püf. İkinci mərtəbəyə çıxış göstərir. Bazdır. Dayanda bu nə oldu? Mən heç bir evin sənə girəmirə. Bu nə utopi oldu? Ay kişi, gözlə onstərlə ki, girməli yer yoxdur da. Deməli, bu qızın evidir, brat. Bu qızın evidir. Biz əşyalar tapmalıyıq, gətirib o evdən nə isə qoşmalıyıq. Harpunu atmalıyıq o evdən. Harp nə atmalıyıq? Harpun. Harpun kimdir, brad? Harpun da qarmaq. Harpun oldu. O elektrik kabel götürdün. Bir dənə tapdım. Suyu gətirəcəyik, şeyə suyu biz gətirəcəyik, brad. Bura. Burası bu suyu biz gətirəcəyik, bəli. Və gətirdim. Gətirdim, Burad. Hara? Nə qardın, haradasan? Mən turbini gördüm, fırra alırsan. Harada fıran? Bizim raftaymış, bəli, bizim rafta fırra. Yo, şey fırranır, həqiqətən turbin fırranır yuxarıda. Harada? Mən olduğum yeri var ha, mən olduğum yeri görmürsən, nəsə prosta. Sən haradasan ki? Mən olduğum yerdə yuxara doğru nəsə vind işləyir. Prosta ki, sən haradasan? Çox zəif işləyir. Haradasan? Mən haradayam. Bir deməli, birincisi belə bir sual verim, sən haradasan? Mən bu əkinlərin arasında fırlanıram, yer axtarıram. Murad, oradan mən suya, kabellə gəlirdim, suya düşdüm, kabel var yuxarıya, binaya doğru. Aha. Gəldim şeyə, suyla üzdüm bu bridge evlərə. Görürsən o evləri? Elə mən doğru üzürəm indi. Mən səni görmürəm adlı yazısını. Va, elektrik necə geçək işləyir? Elektrik deyirəm məsələn. Maraqlıdır ki, bu qapılar açılmır, bağlıdır hamısı. Hə, Allah mən də yoxladım, tanıdım. Abi de şey, sığırdır, nədir bu? Sığır nədir? İt var burad, arxanda düşür. İki dənə entrance key istəyir, bu nədir? Hardasan sən? Qəpik götürdüm, yaxşı. Hardasan? Mən balaca evlərdə fırlanıram burada. Hardasan? Bilirəmmi ki də hardayım, bura nə deyim? Gəldim əmin taxıllıq yeri, hardasın? Mən qarşı tərəfə keçmişəm. Əbəl, səhv keçmişəm, gəl bizə. Gəl bizə, gəl taxıllıq. Bəni kəşf eləməyə çalışıram, bura girişə 2 dənə açar istəyir. Okey, onda ayrı-ayrı kəşf edir. Dü-dü-dü-dü-dü. Nə dərində bu utopiya? Nəsə xoşuma gəlmədi bu utopiya. Utopiya üçün çox sakitçilikdir. Bəli. Özdə böyük binaları qoyub, bir də təzdən binaların üstündə bina dikiblər, xiyarlar. Butqalar dikiblər. İt mənə sürüyür, yaxşı. Murat, nə iti, sən nə danışırsan? Sən qəzələdə, deyirəm, bir qıda bayaqdan itdən döyüşürəm, mənə deyir ki, nə itini. Burad, it mi var bu oyunda? Məzələn səndən. Var da, Burad. İt də sıqlandı, nədir? Çakal deyirlər, ondan da nədir? Hiena. Hiena. O dişisi erkək bir olandan. Bildim. Aha, suya düşdüm. Zərfatsız hiena demişən yadıma düşdü.
Baxmısan şeyə, hiyenaların cütləşməsinə? Ayda, baxmaz olaydım, eləmə, demə də, danışma. Bu arada bizi izləyənlərə də deyək. Hiyenaların dişisi, erkəyi, cinsi orqanları demək olar ki, eyni şeydir. Hiyena cütləşməsinə baxmayaq. Ay, yəni baxmayın, təfsir olunmur. Baxmayın. Babaş, mən də otluqdayım, indi sən haradasan? Otluq nədir, burad? Ha, bəyəxçi torpaq. Ha. Baxdı gəlməyin, əl oldu ha. Gözdə gəlirəm, burad, gəldim, gəldim. Yenələr mənə aparıblar, bir çox bunlar bir yerə, ona görə biraz əziyyət çəkib gəlirəm, amma gəldi. Çay gördüm elə bu tulan, ha, gəl, gəl, düz gəl. O tərəfə getməliyəm mən, ha. Düz gəl, düz gəl, düz gəl, düz gəl. Ha, ora gedirsən? Ha, oradan üzürsən, düz. Bunun üstünə çıxmaq istədim. Burada hamısı bitişikdir də, mən niyə bura nə? Hav, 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 elektrik gedir, cəryan gedir, oradan... Hə, məndə, aç, mənim üstümdə. Hav, hav, hav. Burada kreyt var. Hə, elektriki gördün gedəndir. Bu nədir? Burada yeşiklər var, daşımaq olur, keri elgirsən. Ha, harasa qoymaq üçün, hə. Hə, üst-üstə qoyursan, dırmanırsan və dırmandığın yerdən mən kable tapdım. Hara qoydun, deməli burada yenə dırmanmalı yerlər var. Bax, bəli, bir dənəsini mən rahatlıqlı görürəm dırmanmalı yerlərin. Bax, bunu gətirirəm bura. Bunu da gətirək, qoyaq bunun üstünə. Yaxşı mı? Bunu isə üstündən götürək, gətirək, qoyaq bunun yanına. Gör, dırmana biləsən. Yox. Dırmanmaq tam olmur, bir dənə də qoysaq. Tam, ay sağ ol. Burada qoymaq lazımdır yenə. Qəzəlmə. Lazımdır mı ümumiyyətlə əslində? Nə biləyəm, yox, tam yoxlamayınca bilməyəcəyik. Qoy gör. Gözəl. Çıx üstümə hoppan. Heç bir şey fərqin yoxdur. Heç bir... Yəni, lazımdır mı oraya çıxmaq? Balaca antena var, bəlkə lazımdır. Gözlə, bir dənə də gətirim mən də. Mən prosto belə klişa kimi edir, prosto çıxdım, gördüm ki, şey var. Onda, bunun ki, sən necə çıxarsın? Bana çıxdım, çıxanmadım. Bunda qəpik var. Həh, mənim. Aa, kabel aparsan, ala, şeydəki kimi, ay, içinə bəhməz. Hədə. Bax, elektrik oradan gedir, görsən, baba, başdan. Bunara. Tapdım. Dayı, bilmirəm, hara. Ey, bunu oradan tapdın. Orada bunun sinə düşdüm. Tapdım, bunu da tapdım. Burada ışıq gətirdik. Yox, nəsə tok getmədik. Yox, burad, bax, tok qabaqdan gedir. Bura aparmalıyıq, bura son mənzildir. Baba, götür karpikaları, gəl. Bax, növbəti hədəf qarşı tərəfdir. Bir dənə həmin ki, yerə çıxırım, edə bilir, orada nəsə qoşa bilər deyə. Qoşacaq, brat, hələ növbə ilə də gözlə. Mən belə bir başa tutdum axı. Bax, məsəl üçün, burdan. Burdan gedir o tərəfə, o tərəfdən aparmaq lazımdır ki. Hansı tərəf deyə, brat, bağlıdaq, yer. Burad, qarşı tərəfə tullandım, burada gözə görürüm. Aa, evin içə tullanabilirəm. Tullandım da kabeli götürdüm mən, qapını da açdım. Hə, evin içə. Onu deyirsən. Yes. İstifadə edirəm, şeylər açıq qalsın. Qaranlıq olmazsa pis oldu, ye. Qaranlıq olmazsa sözsüz ki pisdir, amma nə yapalım? Aha, gördüm, tapdım. Hədəfimi tapdım. Deməli, burdan start edirəm dragging-i. Gözləmən qarşı tərəfdəyəm, başqa yerdəyəm. Burdan dragging-i start edib düz bura gətirməliydim. Vəsio, bax, indi tok oradan ora gəlir. Yox, bu nə utopiyadır? Hana burada kommunist bayraqlar? Hana burada...
Yoxdur burad. Həqiqət acıdır. Bax babaş, mən olduğum yerə bax, buraya qədər toku gətirdim. Burdan sonra hara? Qut qoysun. Amma əslində tapdım. Tapdım. Madə görüm, sən hardaydın? Tapdım, şkafları, bunları götür, tapdım. Murat, burada hər şey ardıcılıqla asıldı. Ardıcılığı düzgün eləsən, tutursan hamısını. Burada aradırım alırıq ki. Çıxıb yuxarı çıxmaq lazım. Bir dənə də karpka lazımdır. Bir dənə tap gətir də. Doludur burada. Gət. Yenə, hə. Yenə var. Yenə lazımdır. Qoy bu ikinciyə. Sən göydəşin götürmədin, hə? Bir dənə göyə qoydur. Hə, o çoxdur. Ətrafda hər yerdə karpka var. Boş ver onları. Sən mənə bura ikincisini ver. Ay, sağ ol. Bax, mən oradan ora gətirdim. Buradan da zipline-dan o bir tərəfə aparmalıyam. Bir dənə kabel. Buradan bura necə tutuna bildin, nə olsun? Hə? Hara? Üstünə. What? How? Ha, buradan aparırıq. Oradan heç ara aparmırıq. Oradan tərsini eləmək lazımdır. Tərsini eləmək lazımdır. Buradan götürüb aparmaq lazımdır. Yox, ala bilməz. Şişo da gətirəm, gözlə. Mənə de görün, mən hansı ağılla götürmədim şeyi, ipdən düşəni. Zip-zipi. Nə bilim. Şişo, bura da gətirdim elektriki, bax. Gəldi bura. Buradan da aşağı, bax, o başa. Ha, bayağı ki buradan da şey, bayağı. Amma kabelimiz yoxdur. Bir dənə kabel qalıb tapmadığımız. İndi belə bir söhbət var. Görüm, bax. Burad, buradan da o birisi tərəfə gözlə. Hə, babaş, sonra işdən zəng eləmişlər. Hoppa. Buradasan. Gəl, hazırdır. Deməli, temanı bilirsən də, buradan ora aparmaq lazımdır. Eləyim. Davay, elə. Ha, elə biləmiş, aparmısan kabeli. Yo, dedin gözlədim də. Hə, davay, nə qurmusan burada? Tam tavır, bura. Qəşək. Zap. Aha, oradan ara gedir, oradan da ara gedir. Düz baxaq, cip. Buradakı generatora. Evə. Oradan da suya gedir, evə getmir. Getdi axı. Ha, evə getmir, evdə kruq vurur, gedir suya. Yandı, suyu qoşdur. İndi bu şey düzəltmək lazımdır, labirinti. Yəni, labirinti mi düzəltmək lazımdır, gözü görür. Ha, labirinti görünüşü burada var, yoxdur. Ha, bax, labirinti. Ha, su gedir. Ha, baba, su gedir, baba, hiss olunur. Ha, su gedir, bab, dana, indi daha az şeydir. Qurt. Onu indi elə düzəltmək lazımdır. Gözü görüm deyəsən düzəltdim. İndi mərkəzdəki. Gözdə. Daha düzəltdim. Gözdə, səbir ol. Bax, ötürməlisən onları. Bax, bura. Hara? Gözü görüm. Başdan qız olaraq ora bura götürməliyəm. Ay, yox, da deyildi. Bura. Bura ötürməliyəm, hə. Qısa məntiq olaraq belə. Yaxşı, gözdə. O tapmaca mənlikdir. Sən eləmək istəyən verim. Yox, brat, yox. Hə, dəqiq. Bugün iki oynamışam bir az. Nədə onun adı? Tom Raider oynamışam. Beynim jey day, mənim xarab olub da. Ayda, orada da amca belə cici şeylərdir. Day, boynunu alırsansa cici şeylərdir. Abi belədir. Amma və lakin. Bu çətin olacaq, deyim sənə. Çox çaşdırıcıdır. Məncə sən çox primitiv düşünürsən və problem ondadır. Biraz deyəsən uzun gedəcək bunlar. Məsələ odur ki, orta tutmur. Yox, tutacaq. Tutmur.
Yarat edilir. Ucuz da bana gitti. Bra. Buna belə bilmiyordu axı. Primitiv düşünməməlisən, brat. Çox primitiv düşünəsən. Onda birincisini bir de oynatmalıyıq, brat. Mənə elə gəlir ki, su iki dəfə kuruq vurur hər yerdə. Gəlib gedir hətta. Gözlə, bu burada okeydi, burada okeydi. Birincini dəymirik. İkinci məncə tam o deyil. Göz dörtürü, qaytardın haradan buradan. Bəs bundan sonra kim gəlib gələcək bu yazılar? Bunun axı iki tane yol yoxdur, bir tane yol var. Bax buna bax, bax bax bax, bax turbalara bax. Vso, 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 vso. Getdi, getdi, hə. Getdi, dedim də o ikili turbalarda adı nəsə problem. İkinci konfuturanır, ay nə iclat var bunlar. Gəl, ikinci kruqa gedir, gəl. Nereye bu hara gelir, hara gelir. Bura gəl, bura gəl, bura. Gözde yarın burada yine seçtiğir ya öyle bir ara atsa. Bence o düzelt dilleri de tepelerine değsin de. Aha. Buradan gidiyor. Gelir yok. Yok. Keder. Na bir yere kadar gelir gelir burada ilişir. Ha necə axmaq tapmacadı, ha, susuzluqdan öldü mən suya baxa baxa. Nəfər olacaq bəs bu? Hə, qaqan ölməyib ki, bu qaqan burada məntiq ağacı. Qaqan ayı məntiq ağacından çaldı. Burad üçüncü mən düzəltdim indidən, suyu göndərsən hazırdır. Hə? Hə. Dərman üçün bir xəbərdə. Kaşığa alasan. Evet, bir saat bunun üstünde ləfsən. Şu, çatdı, getdi. Sən baxan ki. Oralı gezi, oralı gezi, oralı gezi. Dəqiq, gidi baxaq. Baxaq, baxaq. Sən dördüncüsü də var. Yox, baxdım. Ha, indi bilsən nədir? Ora dolur, orada nəsə motor kimi bir şey var. O yuxara qalxır. Bax indi. Baxdı, götürdüm. Karbon dioksit kanister. Tapmalı olduğumuz 8 dənə əşyadan biri. Nədərsən? Aa, yox. Harpun tapmalıyıq bir dənə indi. Harpun kimdir burad? Qırmızı X-i görürsən, o qırmızı X-ə çatmaq üçün harpun götürməliyik. Bolino, qırmızı X-i onu görmürəm burada. Divarda. Bu çiş divarda. Uyda, bu boyda şey elə, nədə gəl bir dənə orada suyu düzəldəsən deyə. Nəsə su? Nədir, bir dənə şey götürəsən deyə, nasosunu. Karbon dioksid götürdü, yox. Karbon dioksid o təpədə istifadə olunur. Buranı həll elədik, bura qaydacıyıq təzdən. İndi biz təzdən getməliyik yenə bax o divarlara bax, o tərəfə. Biz nə dərzim? Təpəsini dövəsin. Gəl mən bu tərəfə gedəcəm, o tərəfdən olmalıdır nəsə. Haradasan, haradasan, haradasan. Binanın içinə giriş yoxdur suyun altından. Haradasan, haradasan. Haradasan. Qarşı tərəfdə. Bax, entrance case deyir, iki dənə açar istəyir bu. Mən qarşı bura. Buradakı kutuları hamısını götürmüş elə mə? Başlar, haydi. Bax da, bax, şeyin başına çıxmışam. Kimdir bura? O bura çıxı şey kimdir? Yox. Yox. Bu nə də, bu belə şeyim olara, heç bir ipucu da yoxdur. Deyən, qız deyəsən bizə ipucuları verir. Qızdır, oğlandır, kimdirsə. Qız kimdir bu? Ucu qız tutamlısa. Qız nə bıraqdın? Qız
Neyse, üstlerine sıvaq söyleyin, belə-belə. Tapdım orada, olmalıdır. Burada nəsə var. Küncdə nöqtə qoyub ki, plan yerdə nəsə var. Kim daha zor əsər? Bizim aramızda kim bilir? Demək ki, qazıb bunun içindən çıxarmalıyıq nəyisə yerdə. Sən... Kodu var. Kodu bir sən oradan tapdın, babar. Qazmaqlarla qazdığın yerdə. Qazdım, çıxartdım. Bəli, və xəritədə 3 sənə nöqtə verib harda qazmaq lazımdır. Nə güzel. Açarlar oradan çıxacaq onda. Hə, putana. Bunun qutaracağındadır, yoxsa? Heç cür sevmədim. Not like it. Budur mu? Mən deyirəm, lapatqalar niyə verib burada? Mən niyə zəhərləndim? Öl. İki dənəsinin kəsişməsində. Orada tapdım, burada. Körpüdən o tərəfə göstərir yoxsa? Bu evdir. Evin düz qabağındayım mən bu dəqiqə. Onda qabaqdakındadır. Hə, bir şey bildim. Buradadır. Bu ki. Üçüncüsü də, üçüncüsü də. Uy da hardadır? Water pump'dan qabaq-qabağa. Water pump hardadır burada? Su, su nasosu hardan qoşdun sən? Şəhə babaş, sən uzağı çox getmə. Gəl bura. Water pump'a paralel. Qaz da hamısından. Yo, hamısını qazanda ölürsən. Temodur. Niyə? Bilmirəm, nəsə can getdi məndə hamısını qazanda. Wait, what? Bu evin arxasında. Nəsə deyəsən, zəhər var, tok var, nə var, bilmirəm. Öl də, bura, saat olsun. Aa, tarakanlar var yerdə, tarakanlar. Tarakan olsun, yiyir səni. Öl, mən sənə apararam. So, üçüncü not. Gəlin də evə. Qızın evi var, burada, gəl bura. Aradı, ev aradı. Ba, işıq qoy, baş, qoşmuşam, gəl bura. Bura, ba, bura. Bir su, girdi. Bu nə də ola, raketin parçası. Su. Uuu. Nice. Oh, şey, gəl bir. Big oh, backpack, da. Oha! Onu sevdim, ba, onu sevdim. Big backpack. Aa, harpunu da tapdım. Harpun mu bu? Lazım olan bizə ikinci əşya, harpun. Qarmaq. Bu qarmaq idi oğlum. Oha, nə qədər şeylər götürdüm. Lazımsız. Yemaq. Şo, çıxdıq yuxarı bunun başına. Necə? Buradan gəl bura. Növbəti hədəf şeydir, harpunla divara deşik açmaq ki, yuxarıdakı yerlərə çıxaq. Amma səndə şey yoxdur, o başına taxıb sürüşəndən. Gəl bura. Babına bax. Hop. Qardasan. Çöldə çərdə. Gəl bura. Burada. Yuxarıda, yuxarıda, yuxarıda. Səndə yoxdur elə kabelin üstündə sürüşməyə şey. Sən gedib yoxdur, mən baxarım. Vurdum da, harpunla qarşı tərəfə deşi açdım, bax. Elə bildim, yanımdasın. Bax. Nə? Nə? Var imiş da. Var imiş, sən də var imiş, mənim də var, heç. So, burdan o birisi yerlərə giriş var, gözdə, evə... Keyblə. Ha? Enterens key götürdüm. Hardan? Nə, mala hardan? Bozluq denən də elə şey götürəndə. Enterens key. 2 dənə lazımdır ondan bizə. Göydə gəlir, enterens key. Gəlmə də mənə bayaq. Burad, ondan bizə 2 dənə lazımdır. Bu bir idi. Bu sən nişanı vurdun həqiqətən, yoxsa necə? Yox, nişan hazır idi. Mən yuxarıda karbon dioksidin harpunu qoydum, özü vurdu. Çox vurdun, çox belə. Heç çul yavrumusam. Hə, X var da burada, indi gördüm,
Dedim axla bir tane düşür, bir tane düşür, gel. O şeydi, biz evvela kaydır, o mənasızdı. Zordu bura. Orada olmuşdu onsu da. Açarı götürdük daha bura. İki tane açar lazımdı biz oraya girmek için. Enter, şey, iki, dokuz, iki. Mən bir tane yer verim, orada bir tane lazımdı. Harada? Öyle şey var. Ben görürsün. O deyir, o birisi tərəfdən də giriş. Ha, deyir, o birisi tərəfdən də giriş. Gət. Baya sən lazım idi. Dönə. Master key, vozduq. O bayaq da açarı götürdüyün yerdə. Ha, entrance key ikinci burada. Düz bunun girişinin qabağında. Düz bunun qabağında körüq biz ikimiz də. Yerdə. Ha. Görürsən, ancaq dik gəzirik də. Gördün, deyir Olaf gəldi, pesimizi odun qoydu. Eşk olsun, Olaf kimdir? Aha, deyir ki, açarı götürmək lazımdır Olaf'dan. Olaf kimdir bura? Olaf çox pis adamdır. Hara qayıtdın? Haradaydı Master Key, iki açar lazım olan? Harada? Gözdə damıq, niyə qaçsan ki elə? Qəpik də var burada küncdə. Get dur. Deyir, Olaf'dan deyir açarı götürmək lazım. Gidək Olaf'ın anasını ağladaq. Aşağı yuxarı. Aşağı bastım, bilmiyorum. Random, let's go random. Aşağı bastım. Burad, aşağı bastım ama yuxarı qalxdı. Ha, onda deməli bizdən asıl deyil. Standart. Bəli. Bu nədir? Use. Tor. Hoppanım üstüne. Həmişə istəmişəm. Bu nə qarədir? Bu nədir? Yaxana gedirik patladırlar. Taraxana gedirik. Həmir nədir? Ala Onu səmir bura. Nə qəribə yerdir, hammer istəyir, hə? Burada zuma düşmüşük, burad, zumdur, zum. Cogwell nə idi, burad, Cogwell? Nədsə götürüb tapmalıyıq. Bax. Dartıram, aşağı düşür, dartıram, yuxarı qaldı. Ora nəsə lazımdır qoymaq. Gözdə, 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 nəsə gəldi, yeşi gəldi, yeşi də götürürəm. Yox, bunun dartmanı necə olur? Qorxuram, setka elə də görünmür, şey kimi. Yo, cırılmıyor da. Ha? Cırılmaz, oradan keçmək etsəm, ben keçəməm. Keçmək ufak. Baga salıb şey eləmək olur, keçmək olur buradan. Aradan mı var? Setkaya düşdüm. Nə tərsə keçdim deyəsən, amma qoymur, hə, vəsio. Kabel gedir buradan, demək ki, elektrik kabeli yenə harası aparmaq lazımdır. Bir dənəm var onda. Çoxdur, bir dənə deyil bizdə. Ayda! Məsələn, niyə oraya? Mən setkadan yeri attı. Ata bu məzlanıyor. Yerə? Vapşım yerə? Yox, yerə, vapşım yerə yox. Setkəl olmaz. Şeytan deyir, gəminin üstündən bura şey körpü tikikə. Görən eləmək olar hələ. Gəminin üstündən taxtalarla uzun körpü tikirsən. Əyyuh. Düz buraya qədər yuxarıya. Əyyuh. Aha. Vapşım, ən, aha. Ən, uyda, bu nədə, ara düşdüm. Ən challenge yerdir, vapşım, bura. Keçdim, keçdim. Yenə əmin üçün. Və ən gülməlisib sən mən, mən oradan da o tərəfə düşdüm. Bura nətər çıxın bəs indi? Adamı ən çox yandıram, bir sən nədir? Biz keçdim deyən kimi sən uçuru, belə qıcıq olsan, ə? Mən vapşəyə qayıtdım şeyə. Ay, ay! Aa, keçəmədim. Bura hammer istəyir, okey.
Keçdim. Neyim burada? Mən də gözlə. Keçdinsə gözləməlisən, brat. Daha keçənməmiş olmuş. Keçən adam gözləməlidir. Məni kimi eləmə, qaçma qabağa. Keçənməmiş olmuşmuş. Qorxan o burada. Ama ne dediler? Korkan göze çöp düşer. Ne? Aha, burada müəyyən bug'lar var. Elə tutmaq olur temanı. Bip. Bu arada aksanda ne olur ya görəm? Azılmamıştım. Burad, setdə düşsən çox vacib bir şey atdım, onu gətirə bilərsən. Nə təri? Setdə düşsən çox çox vacib bir şey atdım, onu götürməlisən. Niyə atırsan ki, böyle xiyarsan sən? Atsan. Mən o aşağı ara gəldim. Siz qaldım. Su verin mən. Nə təri? Hər şey etmə, boş ver. Bu nədir? Ha bu nədir? Ha o oradakı oturacağı gətirir, qoyur bura. Gəldim, mən yandayam. Hamir ala. Bir də qayıt o başa. Cogwheel lazımdır burada, buna bax. Burada da Cogwheel istəyir. Bura bir də mən çıxacağam. Sənin yeşə kəllən axdı. Cogwheel ordadır ki, ayda o tərəfdədir Cogwheel. Cogwheel'ı bura qoyacaq. Aaaam. Lift işləyəcəyi görəsən burada. Hammeri götürdüysə qayıdırıq. Mən qayıtdım yaxşı. Sən dur orada, mən sənə verəcəm Cogwheel'ı şey eləyərsən. Niye belə qaldırır? Aaa, bu bildim nədir? Sən dur orada. Mən sənə Cogwheel'ı gətirib verəcəm. Ha, qoyursan ora, mən buradan götürürəm. Yes. Yes, yes, yes. Elədir ki var. Oh. Dəfiz olsun. Aa, canlı adam, Olof. Hərbiçi. Nə? Hərbi nə var? Burad, burada bir dənə hərbiçi var. Deyəsən, fövqəladə hallarda işləyir. Şeydir, deyir ki... Deyir ki... Qaç ondan, qaç ondan, qaç ondan. Yo, ayda, özə qadınam, yə. Şeydir... Deyir ki, öz raftına min və buranı tərk et, buranı mənə bırax, utopiyanı. Və burada 1-2-3 rəqəmli nəsə qəribə əşyalar var. Burad, sən də gəlsən, yaxşı deyə bura. Ah, götürdüm Kogu. Gözlə, yox, yox, gözlə, Kogu verirəm sənə. Amma niyə? Qaldıra bilmirəm, əlimdə Kogu olanda heç nə aparam bura. Gözlə, yorum, burada nəsə var, gözlə, gözlə, gözlə. Nəsə məntiq var. Sən fövqəladanı harada gördün? Hammerdan qırdığın yerdə. Bir. Bəli, bu nə dala? Tərəzi zad nədir? Ona qoyursan qaldırırsan, ne? Rahat. Ay, bura danış məndən. Narahatam. Ay, gəl bura görüm. Tək bura nax cəld bir batıraram, şey eləyərəm, bitirərəm. Gəl bura. Başım bıraq Kogun. Mən də burada kimsənməyəcəm, ey. Kogun başını, başını bırak. Ben bir de keçerim, problem değil, sen narahat olma. Çok anormal, anormal bir şeydi bu. Bu neydi? Terezidir neydi bu? Yemeğim var idi da mecbur çektim. Bana setle burada, geldim. Bu ne bu? Bu ne dala? B. Aa, burada çek. Ha, terezi merezi diye mi başladı? Haradasan, gösterdim. Burada bu. Ay, bu ne de? Bu ne de? Bu ne de? Dediler ki, sonra geldim. Ay ki, 3'e çıkıp orada ağır bir şey koymak lazımdı. Ben 2. zarfaya çıktım, burada kol var. Onu çevireyim, ne diyeyim? Request Cogwheel. Cogwheel? Ha, burada yatabilirsin onu. Ay, tema da orasında da, bak, ben bura el eləməliyəm, aha. Burada biri yığışdırmalıyam, gözlə görüm.
Bu da request. Bura cogwheel'ı aşağı salmalıyım onu. Onu aşağı salmaq üçün o tam yüngül olmalıdır. Çok garibə bir və tərəzi məntiqinlə bir puzzle'dır. Ataq da vura, bir dənə ox vurum ataq. Düş. Olmur da, elə deyil. Deyil, bəs böyle necə deyilmiş. Donaqdan görəsən nəsə tərəf etsəm mən. Burad, neyse var ya bunun, şurubu murubu var bu varın. Ay kişi bax. Hop. Ayda. Vişo vişo deyən tuttum deyəsən. Burada aşağıda 5 var. 3 yox. Mən 4'ü koymalıyam bura. 4'ü koymaq için 2'ye salmalıyam bunu. 2'ye. Brat, düzgün çəkiləri tapmaq lazımdır. Sonra da 3'ü koydum. 5 oldu gördün. İndi de bunu götürüp bura koyuram. Gəl lan bura. Mən sənə bir şey deyim, mən kokvədə daşımadan desən qaldıracam. Yeter. Bax. Mən qaldım tapdım bura. Aha, mən qaldırdığım düşdü burada qaldı. Niyə? Ha, evet, kokvəli ora qoymaq lazımdı deməli. Neçinci mərtəbədəsən? Ha, qoy ora, qoy ora dəmirin üstünə. Düz, düz, düz. Qəşəy. Qəşəy. İndi mənim işimdir, bax. 4 kilo. Belə, 4 kilo çox ağır oldu. 4 kilo yığı, 2 kilo zat qoy. Qoyabiram, qoyabiram. Bu içinə. Qoyum kogveli. Bunun içinə qoymağın mənası yoxdur, onsuz da kogveli. Ora, ora. 2 kilo qoymaq lazımdır.